Alandan xoşum gəlir, satandan xoşum gəlir. Fəlakətsən, bəhanəsən, atağından xoşum gəlir. Bağışda ömrüm, bağışda. Səni gözlədim yağışda. Siz kimi özünüzə rəqib görürsünüz, qurban olum? Yox, nə rəqib, qəbul eləmərəm heç. Ay fəlakət, xına yaxılmır, bə mənə. Yaxılmır, hə, bu xınaların da zayi çıxıb, qurban olum. Sən sənətə gəlməyinə peşmansan, yoxsa sənət sənə gəldiyinə peşmansan? Mən sənətə gəlməyimə peşmanım. Gəlin 80 yaşında, axışda. Alıb evdə maşında, axışda. Eşqi vurub başına, axışda. Bizim bəy qardaşında, axışda. Fəlidən doğru xəbər. Şənbə günü 19:30-da Xəzərdə.